Masallı rayonunda kənd təsərrüfatının digər ənənəvi təsərrüfat sahələri kimi arıçılıq da məhsul istehsalçılarına göstərilən dövlət dəstəyi sayəsində inkişaf edir. Rayonda arıçılıqla məşğul olanların və ara ailələrinin sayı ilbəil artır. Onların arasında ömrünü arıçılığa həsr edən qadınlar da var. Əməkdaşımız Pərvanə Əliyeva onlardan birinin təsərrüfatında olub, haqqında reportaj hazırlayıb. Arıçılıq deyəndə ilk ağla gələn kişi cinsinin nümayəndələri olur. Amma ölkəmizdə az da olsa bu sahə ilə məşğul olan qadınlar da var. Onlardan biri də Masallının Ərkivan kənd sakini Gönçə xanım Quliyevadır. O nə az, nə çox, düz 45 ildən çoxdur ki, bu sahə ilə məşğul olur. İki arı ailəsi ilə ilk dəfə arıçılığa başlamışam. İndi hal-hazırda 250-yə yaxın arı pətəklərim var. Yaz aylarında, mart ayında təbiətin rütubətli keçdiyinə görə çiçəklər yaxşı nektar verdi. Bir yeşikdən 20 kilogram bal süzürük. Keçən il süzmüşdük 12-15 kilogram arası. Bu il süzürük 18-20 kilogram arası. Gönçə Quliyeva arıçılıqla ailə təsərrüfatı formasında məşğul olur. Ona bu işdə övladları kömək eləyir. Obal fermer təsərrüfatını onlar kənddən xeyli kənarda, 7 hektar ərazidə qurublar. Bu, həm insanların, malqaranın təhlükəsizliyi, həm də arıların daha sərbəst, maniyyəsiz işləmələri baxımından əlverişlidir. Ərazidə yaşıllıq salınıb, akasiya, cökə ağacları yonca əkilib. Təbii balın dadı və rəngi yığıldığı yerə və vaxta görə fərqlənir. Çünki hər yerin təbiəti özünə məxsus olur. Bu il ilk dəfə olaraq arıların bir qismi müalicəvi bitkilərlə zəngin lerikədə aparılıb. Digər rayonlarla yanaşı, Lerik rayonuna da bu il arı apardı. Bizim hal-hazırda bu pətəyimiz, görsüz dolu bu pətəyimiz Lerik balıdır. Orada lerikədə aparmaqda məqsədimiz nə idi? Orada çiçəklərin keyfiyyəti, zənginliyi, müalicəvi olduğuna görə yəni Lerikə biz arı apardıq. Arıların qış yem ehtiyatı da diqqətdə saxlanılıb. Pətəklərdən balın hamısı götürülməyib. Bu, həm də sağlam biçə vermək üçün vacibdir. 8 dənə ramka baldan saxlamışıq qışa. Hamı da təbii baldır. Təbii balından qışdan çıxan arının keyfiyyəti güclü olur. Görürsünüz, balalamalar da gedib, həm də ramkalar hamısı güləmlidir ki, qışdan arılar sağlam çıxsın. Obal ailə fermer təsərrüfatının başçısı Gönçə xanım dövlətin diqqət və dəstəyindən razılıqla danışır. Deyir ki, bir tərəfdən çətinliklər aradan qaldırılır, digər tərəfdən də arıçılıqda həvəs və peşəkarlıq artır. Sağ olsun dövlətimiz bizə subsidiya ayırıb. Həmən o subsidiyanın hesabına həm arıçılar həvəskarlaşıblar, biraz da arını artırmağa, inkişaf elətdirməyə. Həm də ki, arıya olan ləvazimatların, demək, arıya nə qədər ehtiyac varsa, onun yarısını dövlət ödəyir. Ona görə arıçılıq biraz da inkişaf elətdiririk ki, xalqımızın biraz təbii balla xalqımızı təmin eləyək, həm də dövlətimizdə ucuzluq yaransın. İstəyirik ki, hər bir kəsin evində bal olsun, imkanları çatsın ki, bu baldan istifadə etsinlər. Çünki bu təbii bal hər bir dərdin, min bir dərdin dərmanıdır. Qiymətləri neçəyədir? Məsəlçin, qiymətləri müxtəlifdir, qiymətdən qiymətə fərq var. Demək olar ki, bu illəri balının qiyməti bizdə 50 manatdır, 40-50 manat arası dəyişir. Amma o ki, aran bölgələri gəzdirmişik arıları, tam sırf yəni dəvə tikanından, biyandan, böyür tikandan, yəni müxtəlif cür əkmək yoncadan, semiçkadan yığılan balların qiymətinin kiloqramı 25 manatdır. Bu il təkcə obal arıçılıq təsərrüfatı ötən ildəkindən 1 ton çox, yəni 3 tona yaxın məhsul əldə edib. İndi qalır əsas məsələ, yəni balın satışı. Düzdür, ildə bir dəfə Bakıda sərgi satış yarmarkası keçirilir. Amma bu, arıçılara məhsullarını satmaq üçün kifayət eləmir. Betonlar, demolar hamısı doludur. Satışımızı dövlət yarmarkalarında keçirir həyata. İldə bir dəfə olur, amma elə bil, məhsulumuzun çox olduğuna görə yəni bir dəfə biraz az olur da. Yəni o bir neçə dəfə olsa, başqa rayonlarda bəlkə yəni sərgi satış yarmarkaları yaratsalar, daha da yaxşı olar. Düzdür, yəni daimi müştərilərimiz var, onlara satış edirik, amma yəni məhsulun çox olduğuna görə, yəni onlar da bizim düzdür, bu qədər məhsulumuzu yəni ala bilmirlər, əlimizdə qalır. Həm gözəl dadı var, həm də gözəl qoxusu var.
Amma bəzən biz bazar və dükanlarda bal məhsulları alanda onun təbii və ya saxta olduğunu bilmirik. Ona görə də biz istəyirik ki, bunu Göyüncə xanım bizə izah eləsin. Görək təbii balı saxta baldan necə ayırmaq olar? Göyüncə xanım, necə ayırmaq olar? Təbii baldan saxta baldan ayırmağı mən sizə deyim. Bir qaşıq bal götürürük, tökürük suyun içinə. Əgər o su bulanıq olarsa, o təbii baldır. Yox, su bulanıq olmazsa, şəffaf qalarsa, o təbii bal deyil. Bir də ki, mən sizə deyim... Bəli, bu... Yandırırlar, yəni bir başqa usullar da var. Yandırmaq da var, balı qaşıqda tuturlar odun üzərinə. Bal köpüklənməlidir, yanmalı deyil, durulmalıdır, köpüklənməlidir. Ümumiyyətlə, isti şəraitdə balı qoyanda bal durulmalıdır. Yay aylarında durulur, qış aylarında xarlanmalıdır, təmiz bal xarlanmalıdır. Görürsünüz, bulanıq oldu su. Təbii bal suyu bulandırır. Bir də ki, mən sizə deyim, tutaq ki, biz bu balları aparıb yarmarkalarda satırıq. Yarmarkalarda balı qaytarmaq da mümkün deyil. Ən yaxşısı o balı satanın vicdanına qalıb ki, o təbii bal gətirsin, yarmarkaya çıxarsın, halal malını satsın. Arıçılıq halallıq sevir. Halallıq olan yerdə arının bərəkəti də olur, balın bərəkəti də olur. Halallıq olmayan yerdə nədən bərəkət tutmaq olar? Pərvanə Əliyeva, Elviz Nəsirli, Masallıdan xüsusi olaraq Səhər Ekspresi üçün.